Bugündən minimum pensiya məbləği 200 manata yüksəlir. Yəni oktyabr ayının pensiyasını vətəndaşlar artımla alacaqlar. Xatırladaq ki, təkcə bu il əmək pensiyasının minimum məbləği 70%-dən çox artırılıb. 2019-cu ilin əvvəlindən həyata keçirilən sosial islahatlar az təminatlı ailələrin, pensiyaçıların və əhalinin xüsusi qayğıya ehtiyacı olan hissəsinin rifah halının yaxşılaşdırılmasına xidmət edir. Bu il ölkə başçısının qərarı ilə minimum pensiya 2 dəfə artırılıb. Əvvəlcə 116 manatdan 160 manata qaldırılan minimum pensiya məbləği bu gündən 200 manat olacaq. Mart ayının birindən əmək pensiyası 116 manatdan, hətta bəzi kateqoriyalar üzrə 80 manatdan 160 manata çatdırıldı. Bu da özündə təxminən Azərbaycanda 233 min pensiyaçının pensiyasının artırılmasını təmin etdi. Bundan sonra iyun ayının 18-də Cənab Prezidentimiz tərəfindən ikinci sosial paket və müvafiq sərəncamlar imzalandı və bu sərəncama əsasən əmək pensiyaları artıq 160 manatdan 200 manata çatdırıldı. Bu da özündə 660 min nəfər pensiyacımızın pensiyasının artırılmasını təmin etdi. Ölkədə aparılan siyasətin başlıca məqsədi Azərbaycan vətəndaşlarıdır, onların sosial rifahının yüksəldilməsidir və eyni zamanda dövlət büdcəsinin və bütövlükdə iqtisadiyyatımız artdıqca bu vətəndaşların, bir daha qeyd edirəm, marağına yönəlir, onların sosial rifah halının yüksəldilməsinə, həyat səviyyəsinin keyfiyyətinin daha da artırılmasını təmin etmiş olur. 2019-cu il ərzində ümumilikdə əmək pensiyasının minimum məbləği 72,4% artırılıb. Minimum pensiya məbləğinin əhəmiyyətli dərəcədə artırılması nəticəsində ölkəmiz minimal pensiya üzrə alıcılıq qabiliyyətinə görə MDB-də birinci yerdədir. Mən hesab edirəm ki, bu növbəti illərdə də bu deməli artımlar davam edəcək. Çünki artıq getdikcə ölkəmizin iqtisadi qüdrəti artır, iqtisadi nüfuzu artır və ölkənin maliyyə resursları və onun büdcəsi artır. Və bütün bu artımlar növbəti illərdə də pensiyaların və bütövlükdə sosial tədbirlərin həyata keçirilməsini təmin etmiş olacaq. Qeyd edək ki, bu ildən vətəndaşların pensiya kapitalı hər il əvvəlki ilin inflyasiya səviyyəsində indeksasiya olunacaq. Məsələn, vətəndaşın pensiya kapitalında 10 min manat vəsait varsa və illik inflyasiya səviyyəsi 6%-dirsə, o zaman həmin məbləğə 600 manat əlavə olunacaq. Səbuhi Turan, Xəyyam Nizamoğlu, ATV Xəbər.